rəhbərindən sadə işçisinə qədər. 20 yanvar kino salnaməsini yaradanlardan bəhs edən Silahdaşlar sənədli filmi öz izləyicilərinə təqdim olunub. Mədəniyyət Nazirliyinin salnama film studiyasında nümayiş etdirilən bu ekran əsəri 1990-cı ilin 20 yanvar hadisələrindən bəhs edir. Qeyd edək ki, həmin günlərdə Cəfər Cabbarlı adına Azərbaycan kino studiyası və salnama film studiyasının operatorları başda olmaqla çəkiliş qrupu yaradılır. Onlar şəhərin müxtəlif yerlərində baş verən qanlı hadisələri əsil peşəkarlıq və eyni zamanda vətənpərvərlik nümayiş etdirərək öz həyatları bahasına lentə alırlar. Ekran əsərində həmçinin həmin qanlı gecə və bundan sonra Azərbaycanın müxtəlif rayonlarında törədilən faciələr haqqında xatirələrə və kadr arxası hadisələr barədə fikirlərə də yer verilir. Bəs bunlar ki, burada gəlirdilər, səfəriyirdilər belə. Ne üçün? Ki, cəmaat görməsin. Xatırladaq ki, Silahdaşlar sənədli filminin ssenari müəllifi, xalq artisti Ramiz Fətəliyev, quruluşçu rejissoru isə əməkdar incəsənət xadimi Nizami Abbasdır.